Bloggerlermiş. Yardım alırsınız. Alırım, diyelim ki hanım sosyal unvanlı sosyal yardım kartı şeyde de stroy materyalda de. Bəli, bəli. Hiçbir şey eləmə. Özümü deyirəm ki, Ziyəddin Əliyevin yoldaşı orada infeksiyon şöbədə işləyirdi yenə. Heç bir köməkli eləmədilər. Bakın, sən danışman biraz oturun. Mən. Odunum yoxdur, suyum yoxdur, heç bir şəraitim yoxdur. Xahiş edəm, gəlib baxsınlar mənim qapıma. Ki o yaşayışda mən övladlarımı qapı qoymamışam. Tərdən insan bu vaxtı yaşayar mı? Bayır da yağır şər həşər mənim uşaqlarım soyuqdan donub ölür. Ya de bax bu olsun. Qubanın Çayqışlaq kəntindənəm. Xaraba qalsın, baxış yoxdur, baxmırlar. Nə deyim, danışa da bilmirəm. Ürəyə mağdur. Məmmədova Aygül. Danışa bilmirəm, nə deyim? Balacanın 3 yaşı var. Böyük birinimdəki 10 yaşı var. 11, 8, 9 yaşında. Ay! Neydir siz? Olmaz mı şey? Neydəsin? Məcbur qalır da, araba qalır. Məcbur bıraxırlar. Neçə dəfə müraciət edirik? Neçə dəfə gəlir bura? Neçə dəfə gəlir? Neçə dəfə? Dəfələrcə bura gəlir. Neçə dəfə? Bir dəfə də olsunlar da, bir dəfə də. 2019-cu ildə. İmkan çıxış yox da, onsuz da bunu bilirəm ki, hepatit B'nin müalicəsi yoxdur. Onsuz da bunu bilirəm ki, öləcəyəm. Gec tez öləcəyəm. Ya bugün öldüm, ya səhər. Axır öləndən sonra bilirəm ki, 4 tane körpə yetimə axırı nəsə eləyərlər. Bundan artıq mən nəyim daha? Daha olmadı ki. Ya siz özünüzü yandırırsınız. 4 uşağa kim baxacaq? 4 uşağa ondan sonra biləcəyim ki, axır. Ən azından kim taxır köməkliyi eləyəcək? O çıxış yolu deyil. Çıxış yolu deyil. Bilirəm. Nəyin? Bundan artıq daha nə eləməli vətəndaş? Kimdən köməkliyi istəməliyəm? Prezident aparatına gəlirik 2019-cu ildən bəri. Yönəldirlər icra xarabasının üstünə. İcraya gedirik. Yönəldirlər Milli Məclisin üstünə. Sizin deputatınız kimdir ayrı? Vahid Əhmədov. Onunla bir görüşmüşsünüz. Qabını bəli. Deyir, zəng elədim. Dedi, sən dedi, şantajdır nədir? Şantaj işlərlə məşğulsan deyir. Nə şantaj eləyirəm? Nə var, nə var ki, telefonda zəng eləyəndə səsləri yığır. Sonra burada jurnalistlərə həmin o səsləri mən göstərirəm ki, bu cür mənə köməkli, bu cür elədilər. Bu cür nə rəftar elədilər? Ona görə də deyirlər ki, sən bəs şantaj işi ilə məşğulsan. Budur şantaj işi. Gəl kömək elə bir dəfəlik, mən də qutarım, siz də qutarım bir dəfəlik də. Daha neçə dəfə gələr insan bura? Ya bələdiyə gəldi, ya şansəvətə gəldi, heç kəs gəldi, bir məlumat verən yox, toxlayan ki, bu insanlar nə yiyir, nə dolanır. Bir dəfə də gələn yoxdur, Allaha and olsun daha, bir şahit deyil. Məcburuq, özümüzü ballarımı yığıb başıma, ya öldürəcəm, ya başqa çalıyam. Uşaqlarımın üzünə baxa bilməm, üzü qara qaldı. 4 dənə körpə uşağın körək yoxdur evdə. Göyətin suyun içində tökür, qaynadır, verir. 3 yaşında uşaq göyətin yeyəndir. Budur, Mehriban xanım deyir ki, biz gələcəyimizi, uşaqlar bizim gələcəyimizdir. Budur, gələcək. Bu cür nə gələcək saxlayırlar? Bu cür nə gələcəkdir? Gələcək hələ indəndən acından qırılır. Gələcək yox, hələ səhərə çıxmayacaq acından. Gələcək budur. Ağlam, demək sizə işlər. Bu basit sakin. Yox, açacağım. Görsün Ziyəddin Əliyev ki, mən bura, nə zülümlə, niyə görə gəlmişəm mən bura? Açmayın, infeksiya keçər. Hələ. Soxsun gözünə. Gülsün gözünə. Ay. Gələ. Ziyəddin Əliyev, bax. Sənin balaların bu cürünə dözər. Sən özün bu cür şəraitdə dözərsən ki, balalarının qabağında burada gəlib bu hərəkəti eləyəsən. Mehriban xanım, sözüm sizədir. Qəşəng baxın. Sonra da deyirsiniz ki, Azərbaycan inkişaf eləyir. Budur inkişaf eləyən Azərbaycan ki, ha, 4 dənə balamın acından ölür. Özün bu vəziyyətdə. Budur Azərbaycanın inkişafı. Budur. Ata özünü metronun qabağında prezident administratorun qarşısında öldürür. Budur inkişaf. Nə zamandan baş verir sizdə bu yaralar? 4 ildir. 4 ildir. Kəsə millər çarpışır. 4 ildir. De cürünə. 3 aydan bir gedib əməliyyat olunam, infeksiya keçir. 4 ildir de bu cürünə vəziyyətdə.
Ayağınızda problem var değil mi canım? Uçağlıkta yıkılmıştım. Onunla alakada. Ödem mesela. Siz bununla alakada HEDE müracaat etmişsiniz. Gelmişim. Yazılı surette. Verdan Hanım halası kızından da kabulünde olmuşuz orada. Yöneldiler yine de bize o harabe icraya. Oradan da ki hiçbir şey. Oradan da hiçbir kömeli elemeyipler. Oradan da hiçbir kömeli elemeyipler. Sahiye mesela de dikkatli oldular. Yani sahiye dikkatli olsaydılar ben defalarca Milli Meclis binasına emeliyatıma göre geldim ki kömeliliğin eleyen olmadı. Ne bileyim ben bizden de administratörün kabağına geldim ki kömeliliğin ameliyatına göre eleyen olmadı. Eğer bu geçen seferki verilişi Murat doktor dışarıda işleyen hekim oradaki görmeseydi gerçekten. O beni çağırmasaydı. Ben diyen de hemen o vezette kalacaktım. Allah Murat doktordan razı olsun. Onsuz da ben bugünlerde an düşmüşüm ki eve salamat gidemeyelim. Ben ona göre ki eve gelmeye üzüm yoktu. Uçaklarım acından kırılır. Ben eve gitmeye üzüm yoktu. Eve gitmeye üzüm yoktu. Allah hakkı bilen. Burada Rab benzini aldılar. Alsın. Ya her hansı bir şoför bedbaht olacağı. Ya da ki ahır nese eleyeceğim. Ona göre ki ben dört tane balamın yüzüne bakabilmirem. 21. asırda valideyin uçaklarının kabağını göğerti olur. Niye? İnkişaf eleyen Azerbaycan'ımız budur. Əziz izləyicilər, Quba rayonundan olan vətəndaş artıq bir neçə dəfədir ki, prezident administrasiyasının önündə etiraz edir, lakin onun etirazına Quba rayon icra hakimiyyəti hələ də baxmayıb və məsələ ilə bağlı artıq çıxış yolu olaraq prezident administrasiyasının qarşısına gələrək etiraz edir və o hazırda üzərinə benzin tökərək özünü yandırmağa cəhd etdi. Siz bunu canlı yayın vasitəsilə də görə bildiniz. Siz yayını beğenip paylaşarak destek olabilirsiniz bize. Polisler vətəndaşı kənarlaşdırmaq istəyir hazırda ərazidən. Vay. İçin qabanaqdan kimi çıxın gedin. Saxlayırlar. Akşam saat 4 tamam oldu. İşləmir axı. Salınla görə da taksi çağırırlar. 20 manat verirlər ki, ya Allah, avçarkasan gel. Bu baxışdır, bu dolanışdır. Mən onunla yaxşı kəntə getdim. Bəs evladımı qabana nə qoyacağım? Geçmiyorum. Ya 9'a gidiyorum ya bir şey. Ama böyle bu. Vatandaş, Nerman Uzrağındaki kardeş olasın. Geç afallar, mümkün ise afallar olarak sen kardeşe geçirirler. Kardeşimize bakarlar. İsa günkü türlü yayız. Valla bilmiyorum. İsa günlerde geldim. Defelerce gelmişken defelerce götürüp aparlar 9. bölmeye. Oradan da akşamda kimse aklayıp akşam da yöne çıkıp gidinirdi. Yani olmadı akımali. En azından sizin de balalarınız var. Ben de mecbur olmasam da gelse bu halimden. Elimizden başka şey gelir. Ancak seni kaybola. Biz yakışı akır başka şey. Kimin elinden gelir? Biz akarak kaybola, gir kaybola, özün orada şikayetini diyersin. Ya ya, kaybola, 9'u vermeye. Getir gitsin. 9'u yok, Nerman Obrağ'ınla. Hanım, Nerman Obrağ'ın polisiyet aparatı kaybolmuş olur. Neyini yoktuğunu akşama şimdi de söyle. Hadi kalabalık. Yalanlar. İcra da çağırır oraya. Deyir ki biz oraya gitmeyiz. Biz tekrar oraları geçene gelse hadi korku gelirler insana.
Hadi korku geldi. Kim de korku gelir size? Ziyaettin Aliyev. Ses yazıları var. Telefonda ses yazıları var. Bel bel. Bel. Korku gelir bile değil size. Egece hadi korku gelmez Egece. İnfeksiyon şu anda da dedim. Yoldaşı orada ola ola. Ritkin'den, Keçir'den çağır. Dinmez ki ben de gidip prezident tartışmalar onun kabağında. Egece özüm yandırsam pulsuz gelip emeliyet olmalıyam burada. Siz bayağı tezgik yıkat etmişsiniz. Bəli, bəli. Gəlin çədiyik, maşından nərmən atmalıdır. Deyim ki, sənədlərini çəkmişəm. Gəlin, sənədlərini göstərim, müdahə hətət etməyin. Gəlin, yaxınlaşın, maşından nərmən atmalıdır. İki dəfə bağlayın, iki dəfə. Gəlin, gəlin, gəlin. Eyni xəstəlik çıxıb. Gəlin. Öskülən kimi ağzından hətdə qalmayın. Gəl, gəl. Gədiyik nərmən atmalıdır, qabıla parmaq. Yoldaşım. İki dəfə xəstəlik idi. Yox, eyni xəstəlik idi. Yəni İpetek çeyi çıkıp ve çıkıp. Hani bir çıkıp ben de çeyi çıkıp. Haa. Naz yaşı uşaları yolculuk herkese. Kardeşim aparıp vakti demedi. Gedeyi nerme olup kabul etsinler. Ne kadar vakti gelmiyor. Gel. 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 Bu da diye hayal kırıklığı. Orada DC'sen kömeye gösterecekler. Buba'da devşik. Buba'da Megastoria marketi var. Ne oluyor oradan sen Ziyaettin Aliye? Ziyaettin Aliye. O boyda marketten ayda bir tane kulak product getirip vermezsen. Bu kadar seni takdir edersinler. Gel. Bir tane ünvanlı sosyal yardım. Ondaki kartın sosyal şeyleri. Stroy materyalleri. Ziyaettin Aliye'nin asfalt zavodu. Ziyaettin Aliyev'in Tengalt'ta yeraltı otelleri. Ziyaettin Aliyev'in Megastoria'sı Kuba'da, Sumgayt'ta. Ama Ziyaettin Aliyev, sen de benden beş beter olmuşsan. Maraklanmışam. İlk defa uşaklıkta özgür için toy eleyende iki kardeş bir gün toy eləmişsiniz. Bir toyda 200 evlenmişsiniz. En azından ben diyorum ki, en azından ben sizi vazifeye gelende dedim ki, belki siz kasıpların derdini bilersiniz. Özünüz de kasıp olmuşsunuz. Ama ki yok. Harınladı. Devletin pulunu mənimsemeye göre harınladı. Eğer bu boyda prezident administratorun, Habil müəllimin sözünü de eğer məhər koymursa, şişib demeydi. Allah onu bela versin. Benim günümə düşsün, evi yansın. Gel. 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 Hazırda polisler vatandaşı qəbul şöbəsinə aparırlar. Qeyd edək ki, prezident administrasiyasının qəbul şöbəsi Nərmanov rayon ərazisində yerləşir. Artıq dəfələrlərdir ki, vatandaş bu əraziyə gələrək şikayət edir.